Dəyərli izləyicilər, günün son xəbərlərindən xəbərdar olmaq üçün kanala abunə olaraq videonu bəyənin ki, xəbər hər kəsə çatsın. Brazilya aktrisası Jandiro Martina 78 yaşında vəfat edib. Qafqaz İnfo xarici kivəsindən xəbər verir ki, bu haqda aktrisanın dostu Marcos Caruso məlumat yayıb. Aktrisa tamaşaçılara Brazilyanın klon serialındakı rolü ilə tanınır. Martina serialda baş qəhrəmanın köməkçisi Zoraida rolunu canlandırıb. Martina'nın ölüm səbəbi açıqlanmayıb. Lakin Globo nəşri daha əvvəl Martina'nın ağciyər xərçəngindən əziyyət çəkdiyini yazmışdı.